bizimlə hər zaman olduğu kimi Real TV-nin efirində bizim Barel verilişində görüşürük. Bu həftənin əsas xəbəri, o cümlədən elə dolayı xəbərləri də Qarabağla bağlıdır. Qarabağ hər bir Azərbaycanlını istər daxildə, istərsə də xaricdə dünyaya və siyasi proseslərə baxışlarından aslı olmadan birləşdirən bir amil. Qarabağ bizləri toplayan, cəm edən məsələdir və bizə qarşı Erməni tərəfin növbəti də həssizcəsinə etdiyi təxribat qarşısında Bu dəfə birləşməyimiz tam fərqli oldu. Sıxılmış yay kimi. Əslində uzun illərdir birləşirdik Qarabağ adı gələndə. Enerji toplayırdıq və sentyabrın 27-sində bu enerjimiz açıldı. Bizə tuşlanan atəşə qarşı yaylıma atəşi şəklində. Ona görə də bu gün 6-cı gündür ki, davam edən Qarabağ savaşımızın ruhu mənə əvvəlkindən daha fərqli təsirli oldu. Çünki Qarabağda uzun illərdir nizamından çıxmış haqqın və ədalətin bərbasına yollananlar təkcə bu elin onlara etdikləri ümid dolu bağışlardan ruhlanmırdılar, həm də bizə dəstək verən böyük bir millətin enerjisini üstlərində hiss edirdilər. Biz artıq Azərbaycanın vətən müharibəsi dövründəyik. Kim iştirakçısı, kim müşahidəçi qismində fərq etməz. Çünki 27 sentyabrdan tam yeni dövrə, formata qədəm qoyulmuşuq. Hər şey vətən üçün hər şey cəbhə üçün və təbii ki bizim bu savaşı sonunda Azərbaycanın tam və qəti qələbəsinə çevirməsinə sizə də qədər də şübhə etmirəm amma könlüm indidən artıq azad edilmiş torpaqlardadır. O rayonların yenidən qurulması necə hansı formada bazar iqtisadiyatında kollektiv əmək belə beynimdə cəryan edir ki, hər şeyi tez başa çatdıra idi. Çünki müstəqilliyimizi Sovet imperiyasının qalıqları altından Bizim qədər əzaplı yollarla keçib əldə edən respublika faktiki olmamışdı. Bu verilişdə tam olaraq Qarabağ mövzusu ətrafında bir neçə maraqlı detalları diqqətinizə çatdıracaq və gələcəyə tuşlanmış məsələlərdən söhbət açacağıq. Ancaq bütün bunları aydınlaşdırmaqdan öncə xəbər axınına keçək. Görək başa vurmaqda olduğumuz həftə ərzində neftimiz ətrafında hansı yadda qalan xəbərlər gündəmdə olub. Azərbaycan Dövlət Neft Fondu 2020-ci ilin sentyabr ayında valyuta həraclarında 606 milyon 400 min dollar məbləğində xarici valyuta satıb. 2020-ci ilin 9 ayının yekunlarına görə isə neft fondu həraclarda 5 milyard 610 milyon valyuta satıb ki, bu da ötən il müvafiq dövr ilə müqayisədə 24,3% artım deməkdir. Neft fondu əlində olan valyutanı həricilərdə həm də ona görə satır ki, dövlət büdcəsinə lazım olan köçürmələri və ölkə daxilində həyata keçirdiyi layihələri maliyyələşməsini manatla vaxtı-vaxtında həyata keçirə bilsin. Buna görə də 2020-ci ildə neft fondu ümumilikdə valyuta həricilərində 6,8 milyard dollar məbləğində xarici valyuta satmağı planlaşdırır. Avqustun 27-sindən cari təmirə bağlanmış Heydər Əliyev adına neft zavodunda qrafiklə nəzərdə tutulmuş işlər artıq yekunlaşmaq üzrədir və bir neçə gündən sonra onun işə salınması planlaşdırılır. Gələn həftədən zavoddakı bütün qurğular tam gücüylə işləyəcək. Dövrü təmir müddəti üçün bu il əvvəlki illərlə müqayisədə daha çox benzin tədarük edildiyindən onun idxalı minimal səviyyədə həyata keçirilib. Buna həmçinin COVID-19 pandemiyası ilə əlaqədar ölkədə yanacaq olan tələbatın ötən ilin əvvəlki dövrü ilə müqayisədə istehlakının azalmasıdır. Nəticədə zavodun təmir dövrü müddətində 92 markalı benzindən cəmi 15 min ton idxal etmək haqqında qərar qəbul edildi. Əvvəlki illərdə isə bu göstərici 80 min tona qədər təşkil edirdi. Azərbaycan Dövlət Neft Şirkətinin İzmirdə yerləşən Star Neftəmali zavodu Rusiyanın Yurals markalı neftinin alışını kəskin şəkildə azaldıb. Buna səbəb zavodun daha rentabelli neft markalarına üst tutmasıdır. Belə ki, bu neftin əvəzinə neftəmali zavodu İraq və Norveç neft markaları üzərində diqqətini cəmləşdirib. Gündəlik olaraq təxminən 210 min barel emal gücünə malik olan Star zavodu avqust və sentyabr aylarında Yurals nefti almayıb. Qeyd edək ki, 2019-cu ildə Starneft məlzavodu 6.1 milyon ton Yuras markalı neft almışdı. Beləliklə Ermənistan cari ildə növbəti dəvət Dağlıq Qarabağ münaqişəsi üzrə 1994-cü ildə əldə edilmiş ataşkəsinin skutunu pozdu. Bu il baş verənlər isə əvvəlkindən öz şiddətinə görə ona görə fərqlənməyə başladı ki, onu erməni tərəfi hər vərsilə alovlandırmağa cəhd edirdi. Ermənistanın xulyasında hələ də Azərbaycan 90-cı illərin əvvəlində olan idi axı. Heç ağlına da gəlmirdi ki, haçansa onunla müharibə edə. Ola bilsin Ermənistanın ağlına gəlməsin. Çünki onlar adətən məştabli layihələr haqqında düşünüblər unsun illər. Məsələn, dənizdən dənizə baxmayaraq ki, özləri dağdan dağa olan ərazilərdə yaşayıblar. Ona görə də üç dənizin əfsanəsini həyata keçirən Azərbaycanın uğurlarını seyreddikcə bunlar elə altdan-altda özlərini yeməyə başlamışdılar ki, bəs necə edək, qonşuya mane olaq? Əlbəttə, mən çox yumuşaq formada bunu ifadə etdim. Onlar üçün mane olmaq elə atəş açmaqdır, özü də tapançadan deyil, artilleriyadan. Tək hey nəsə dağıtsınlar. Dünyada ən çətin şeyi tikməkdir. Çünki yaradıcılığa bağlıdır. Dağıtmaq üçün isə sur və nifrət hisslərinin olması kifayətdir. Sözümün canını uzatmayacağam. Tovuz hadisələrində hədəf kimi Azərbaycanın neft və qaz infrastrukturu seçilmişdisə, indi intensivləşən qaynar nöqtələrə diqqət yetirdikdə yenə ermənilərin öz niyyətlərindən əl çəkmədiklərini görərik. Artıq sentyabr ayının 29-dandan erməni silahlı qüvvələrinin Goranboy rayonu ərazisinin İntensiv atəşə tutulduğunu müşahidə edirik. Bu rayonun ərazisindən isə Azərbaycanın 2 ixrac neft kəməri, Bakı-Tbilisi-Ceyhan və Bakı-Səpsə. O cümlədən 2 qaz ixrac boru kəməri keçir. Düzdür, onlar 1.5 metr torpağın altına basdırılmış haldadır. Ancaq istənilən halda top və raket atəşə aparıldığı bir məkanda ixrac infrastrukturunun sıradan çıxarılması riski mövcuddur və dediklərim ehtimallara yox, real faktlara əsaslanır. Günən Azərbaycan Energetika Nazirliyinin yaydığı məlumatda bildirilir ki, Ermənistan silahlı qüvvələrinin yaşayış məntəqələrimizi atəşə tutması nəticəsində Azərbaycanın 6 rayonu və Naftalan şəhərini elektrik enerjisi ilə təchiz edən infrastrukturun bir qismi yararsız hala düşüb. Belə ki, Goranboy rayonunda 35 kilovoltluq Gülustan, 10 kilovoltluq Əzbəyov, 2-ci süb artezyan hava xətləri və 2 ədəd transformator vurulub. Ermənilərin hücumunun nəticəsində cəbhə zonasında yaranmış gərgin vəziyyətlə əlaqədar 27 sentyabr tarixindən etibarən Goranboy rayonunun Tapqaraqoyunlu kəndinin Tərtər rayonu üzrə ümummülükdə Tərtər şəhəri və 51 kəndin qaz təchizatı məhdudlaşdırılıb. Füzuli rayonu üzrə 3910 abonentə təbii qaz verilsə də 8655 abonentin qaz təchizatı məhdudlaşdırılıb. 43 yaşayış məntəqəsindən ibarət Ağcabədi rayonunun 25 kəndində qaz təchizatı isə məhdud olaraq qalır, deyə Energetika Nazirliyinin mətbuatda açıqlamasında bildirilir. İndi təsəvvür edirsinizmi, rayona atılan onlarla mermildən birinin neft-qaz ixrac infrastrukturuna törədə biləcəyi təhlükəni. Qeyd etdim ki, Azərbaycan Dövlət Neft şirkəti rəsmisi İbrahim Əhmədov Dağlıq Qarabağ münaqişəsinin dondurulmuş halda saxlanılmasının Enerji təhlükəsizliyi ilə bağlı xarici mediaya açıqlamasında bir sıra maraqlı məqamlara aydınlıq gətirib. Onun sözlərinə görə, hazırda ixrac enerji infrastrukturumuzun təhlükəsizliyi məhz Azərbaycan Milli Ordusunun Ermənistan silahlı qüvvələrinə qarşı çəkindirici hərəkətləri sayəsində təmin edilir. SOCAR rəsmi diqqəti bir məsələyə də çəkib ki, Cənub Qaz dəhlizi layihəsinin başa çatmasına bir neçə ay qalmış Azərbaycana qarşı Ermənistan silahlı qüvvələrinin hücumlarının daha tez-tez baş verməsi təsadüfi deyil. Əhmədovun açıqlamasında bildirilir ki, Tapın tikincisi yekunlaşdığı zaman Ermənlərin Azərbaycanın ixraş infrastrukturları ətrafında qaynar nöqtə yaratmaq cəhdləri düşündürücüdür. Cənub qaz dəhlizinin son hissəsinin Tapqaz kəmərinin inşasında irəlləyiş səviyyəsi təxminən 98% çatması ilə bir neçə aya Xəzərdə hasil edilən qaz Cənub Qaz dəhlizi vasitəsilə Avropaya ixrac olunacaq və nəticədə həm Avropa, həm də Türkiyə qaz idxal mənbələrini şaxhaləndirmək imkanları əldə edəcək, - deyə Əhmədov bildirib. Ancaq Azərbaycanın ərazisinin bir hissəsinin işğalda saxlanması Bu problemin həllinin bilərəkdən uzadılması son nəticədə elə Avropanın stabil enerji təhlükəsizliyi üçün bir maneədir. Trans-Adriyatik boru kəməri isə artıq tikinti mərhələsini yekunlaşdırmağa və cari ilin 4-cü rübindən istismar mərhələsinə daxil olmağa hazırlaşır. Tap boru kəmərinin icraçı direktoru Luka Şiparti bildirib ki, 2020-ci ilin sonuna qədər Azərbaycan qazı Avropaya nəql ediləcək. O bunu İtaliyanın Milan şəhərində keçirilən enerji konfransı zamanı bəyan edib. Həftənin əvvəlində ABŞ dövlət katibi Mike Pompeo Yunanıstanın xarici işlər naziri Nikos Dendias ilə görüşdə Trans-Adriatik boru kəmərində işlərin yekunlaşması məsələsinə toxunub və Yunan hissəsinin işlərin müvəffəqiyyətlə tamamlanmasını alqışladığını vurğulayıb. Qarabağda sükut pozulan kimi Rusiyanın dövlət agentliyi olan Ria Novist də Türkiyənin Rusiyadakı keçmiş ticarət nümayəndəsi Aydın Sezere istinadən Qərbə xəbər yayıb. Qarabağ münaqişəsi şiddətləndiyi təqdirdə hərbi əməliyyatların genişlənərsə, Türkiyənin Azərbaycandan qaz idxalında dayanma baş verdiyi halda Rusiya onu tam təmin etmək iqtidarındadır. Və burada misallar çəkilir ki, Türkiyənin hər zaman müəyyən səbəblərdən problemi yaşandığıla qazla bağlı əlavə həcmləri Təminatında həmişə Rusiyaya yardım edib. Ax niyə birdən-birə Rusiya əl ayağa belə düşsün ki, bahırdan nə qışdır, nə soyuq şaxta deyil ki, force major halında boru kəməri qazına belə ehtiyac yaransın. Daha sərfəli variant tankerlə maye qaz idxal etmək olar. Özü də Türkiyənin bir yox, 2 maye qaz qəbul edən terminalı mövcuddur. İkinci bir tərəfdən Türkiyənin enerji bazarını tənzimləmə qurumunun məlumatında bildirilir ki, Azərbaycan 2020-ci ilin yanvar-iyul aylarında Türkiyəyə Şahdəniz yatağından hasil edilmiş qaz ixracını 23.1% artıraraq 6 milyard 538.8 milyon kubmetrə çatdırıb. İyul ayında Türkiyəyə 1 milyard 93.83 milyon kubmetr Azərbaycan qazı ixrac olunub ki, bu isə Türkiyəyə qaz ixracının ümumi həcminin 35.17%-ni təşkil edib. Azərbaycan iyul ayında da Türkiyə qaz ixracı həcminə görə liderliyini qoruyub saxlayıb. İkinci yerdə qərarlaşan Rusiyanın payı 27,1%, 3-cü yerdə olan İranın payı isə 21,36% təşkil edib. Xatırladım ki, Azərbaycan mart ayından başlayaraq Türkiyəyə qaz ixracının ümumi həcmində birinci yeri tutur. Bəs həftələr ərzində münaqişə dünya bazarlarında neft qiymətlərinə təsir etdimi? klassik nəzəriyyəyə görə, əgər neft hasil edən ölkənin tranzit ölkələrində neft daşınan hissələrində münaqişə yaranarsa, bunu treyderlər bazara çıxarılan neftə bir neqativ təsir kimi qiymətləndirirlər. İndi baxaq görək bizdə bu nəzəriyyə özünü necə aparır. Sentyabrın 28-də London birjası açılarkən Brent markalı neftin bir barrelinin satış qiyməti 41.87 dollara təklif edilirdi. Ancaq həftə sonları bağlanarkən neftin qiyməti 42,43 dollar idi. Sonrakı günlər neft qiymətləri aşağılaşmağa meylli olmuş və dünən hətta 39,94 səviyyəsinə qədər minimumu yeniləmişdi. Bundan öncə neft 40 dollardan aşağı qiymətə sentyabrın 15-də ticarət edilmişdi. Gördüyünüz kimi, Azərbaycanda baş verən hərbi toquşma, hansı ki, həftə ərzində dayanmadan davam edib nəticə etibarı ilə həftə əvvəlində olan neftin qiymətinin sonda 2 dollardan da çox aşağı düşməsinə gətirib çıxarıb. Daha doğrusu, neft qiymətinə təsir etməyib. Neftin qiymətinin aşağı düşməsində isə digər amillər rol oynayıb. Məsəl üçün COVID-19 pandemiyasının ikinci dalğası ilə bağlı məlumatlar Hindistan dayanıb faktiki olaraq. Ölkə demək olar ki, ilk dəfə bu il sərt karantin rejiminə daxil olub. Giriş-çıxış qapandı. İnsanlara evdən bayıra çıxmaq yasaq edildi. Bazar üçün bu çox böyük təsir edici amil oldu. Bundan əlavə, ABŞ-ın Cushing terminalındakı neft ehtiyatlarının 1.8 milyon barel artımına dair hesabatın açıqlanması və nəhayət, Liviyanın neft hasilatını ötən həftənin 100 min barel gündəlik hasilatına qarşı 270 min barelədək artırması Yəni Azərbaycanın gündəlik olaraq 669,1 min baril neft və kondensat hasil edir ki, bu isə dünya neft hasilatının təqribən 0,7%-ni təşkil edir. Heç də az həcm deyil. Ancaq qlobal bazarda çərayan edən hadisələr, məsələn, Hindistanda hərəkətin məhdudlaşdırılması bazar üçün Dağlıq Qarabağda lokal səviyyəli hərbi münaqişədən daha ciddi amil olduğundan ona təsiri neft qiymətlərinin artımına gətirib çıxarmadı. Baş nəzərə alaraq hesab etsək ki, Bakı-Ceyhan boru kəməri ilə neft naqli bir neçə gün dayandı. Onda bu neft qiymətlərinin qlobal bazarda artımına gətirib çıxara bilərmi? Belə bir hadisə bir dəfə artıq Azərbaycanın başına gəlib. 2008-ci ilin avqustunda Rusiya-Gürcüstan müharibəsi zamanı. Düzdür, həmin müharibə başlamazdan bir neçə gün öncə Türk ərazisində səbəbi indiyə nə qədər bilinməyən hadisədən boru kəmərində partlayış baş vermişdir və nəql etmə dayanmışdır. Və sonra tranzit ölkəsində hərbi vəziyyətin kəskinləşməsinə görə nəql etmə bir həftədən çox dayandırıldı. Ancaq bazarlarda nə baş verdi? O zaman Azərbaycan dünya bazarlarına 800 min barel ətrafında xammal çıxardırdı və neftin qiyməti avqustun əvvəlində 125 dollar idi. Avqustun ortasında isə, yəni hadisələr arxada qalandan sonra 115 dollara qədər ursuzlaşmışdı. Ancaq Azərbaycanın 1993-cü ildən bəzilərinin isə 1992-ci ildən, məsələn, bu gün Xocalı rayonunun işğalının 28-ci il dönümüdür. Bu yana işğal altında qalan əraziləri üzərində öz suverenliyini bərpa etməsi iqtisadi baxımdan mənzərəni yaxın orta perspektivlə xeyli dəyişə bilər. Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin rəsmi məlumatına əsasən 1988-1993-cü illərdə Qarabağda ümumilikdə 900 yaşayış məntəqəsi, 150 min ev, 7 min ictimai bina, 693 məktəb, 855 uşaq bağçası, 695 tibb müəssisəsi, 927 kitabxana, 44 məbəd, 9 məscid və 473 tarixi abidə, saray və muzeylər, 40 min muzey eksponatı, 6 min Sənaye və kənd təsərrüfatı müəssisəsi, 160 körpü və digər infrastruktur obyektləri dağıdıldı. Təbii ki, işğaldan tam azad edilmiş ərazilərimizin bərpası Azərbaycan iqtisadiyyatı üçün çox müsbət təsiri göstərə bilərdi. Ermənistan ərazilərimizi işğal etdi. Ancaq sıfır soyğunçu və quldur düşüncəsi ilə o ərazilərə münasibət göstərdiyindən daşına qədər nə bacardı, bir neçə ildə satmaqla məşğul oldu. Nə edə bilmədi, yandırdı, dağıtdı. Nəticədə sonradan özünə belə qismət olmayan iqtisadi baxımdan sadəcə ərazi qaldı. Bunu digər tərəfdən ona görə edə bilmirdi ki, maddi resurslardan məhrum idi. Nə özəl kapital işğal altındakı ərazilərin yenidən qurulmasına vəsait yönəldirdi, nə də xarici investorlar. Ancaq o ərazilər asad olunduğu təqdirdə qısa müddətdə həyatın bərpa ediləcəyinə heç kəsdə şübhə qalmır. İnsan resursları var. Azərbaycanın ilkin kapitalı var ki, infrastruktur layihələrini kifayət qədər yüksək səviyyədə həyata keçirsin. Beynəlxalq maliyyə institutlarından cəlb ediləcək uzunmüddətli kreditlər hesabına yenidən qurma və bərpa işlərini, həmçinin insanların məşğuliyyəti üçün istehsal obyektlərinin tikintisini həyata keçirmək mümkündür. Bəs bu ərazilər Azərbaycan iqtisadiyyatı üçün nə verə bilər? Cari ildə Azərbaycan iqtisadiyatını 3.8% çökməsi planlaşdırılır. Gələn il üçün isə 2.5%yəki artması. Ancaq bütün bunlarda enerji daşıyıcılarına dünya bazarlarında olan tələbatdan çıxış edərək proqnoz verilir. Əgər 7 rayon üzərində idarəçiliyi Azərbaycan bərpa edərsə, onda həmin rayonların yuxarıda qeyd etdiyim kimi bərpası və yenidən qurulması ən azı 1-5 illikdən çox zaman aparacaq və bu da tikinti sektorunun ümumi daxili məhsulda payına xüsusi təsir göstərəcək tikinti isə iqtisadiyyatda əlavə dəyər yaradan sektorlardan biridir. Təbii ki, tikinti özü çox şahəlidir. Bu da yerli istehsalın segmentlərinə təsir edə bilər. İkinci mərhələ insanların məskunlaşmasıdır. Şəhərlərin yükünün azalması və yeni məskənlərin iqtisadiyyata cəlb edilməsi mərhələsidir. Burada önə nəqliyyatdan tutmuş insanların məişəti və gündəlik tələbat malları üçün lazım olan hər şeyin sadəcə yerinin dəyişməsi və yeni istehsal, xidmət və ticarət obyektlərinin ortaya çıxmasıdır. Məkanın böyüməsi bir qədər sonra turizmi gündəmə gətirən amil olacaq. Buna isə sadəcə yeni qazançı obyektləri kimi baxmaq yox, onlarla ənənəvi turizm obyektləri arasında rəqabətin başlanğıcı kimi görmək lazımdır. Rəqabət isə həm keyfiyyətin, həm də xidmətin yüksəlməsinə xidmət edən amildir. Didiklərim əlbəttə ki, burdan durub Real TV-də Kəlbəcərin, Laçının hava durumunu seyretmək kimi bir şeydir. İnşallah reallaşsın onda yerində real imkanları birə 10 artırmaq olar. Burada isə mən sizlərlə sağollaşıram. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidi ilə